Damla Neşriyatı, 1. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 32, sual 2. Bu sualımız gruplaştırma bölmesine aittir. Gördüğümüz gibi bize müəyyən misallar verilmiştir. Eğer burada beraberlik varsa, demeli müəyyən bir əməl də vardır. Amma əməllər şəkillərlə ifadə olunmuşdur və biz bu əməlləri özümüz müəyyən etməliyik. Gördüyümüz kimi şəklin solunda və sağında hər bir sətirdə müəyyən ədədlər verilib. Biz bu şəkillərə toplama əməli kimi baxaq. Əgər ilk şəklimizə toplama əməli kimi baxırıqsa, bunu bütün sətirlərə tətbiq etməliyik. Çünki sətirlərdə verilən şəkillər eynidir. Eyni şəkil, eyni əməli ifadə edir. İndi isə əməllərimizi ilk sətirdən başlayaraq yerinə yetirək. 5 üstə gəl 3 bərabərdir 8-ə. Gördüyümüz kimi biz cəmdə 8 ədədini aldıq. Amma bərabərliyin sağında 10 ədədi var. Deməli, aldığımız cəmin üzərinə 2 gəlirik. 8 üstə gəl 2 bərabərdir 10-a. Bu zaman bərabərliyimiz doğru olur. Yəni, burada 2 pilləli bir əməl mövcuddur. Əvvəlcə, şəklin solunda və sağındakı ədədləri toplayırıq. Daha sonra aldığımız cəmin üzərinə 2 gəlirik. İndi ikinci sətrə baxaq. 7 üstə gəl 1 bərabərdir 8. Yenə də aldığımız cəmin üzərinə 2 gəlirik. 8 üstə gəl 2 bərabərdir 10. Burada da bərabərlik doğru oldu. İndi üçüncü sətrimizdə də bu qaydanı tətbiq edək. Bərabərliyi yoxlayaq. 3 üstə gəl 4 bərabərdir 7. Aldığımız cəmin, yəni 7-nin üzərinə 2 gəlirik. 7 üstə gəl 2 bərabərdir 9. Bu bərabərliyimiz də doğru oldu. Deməli, bizim müəyyən etdiyimiz bu üsul doğru üsuldur və biz bunu 4-cü sətirdəki ədədlərə də tətbiq edə bilərik. 2 üstə gəl 6 bərabərdir 8. Aldığımız cəmin, yəni 8-in üzərinə 2 gəlirik. 8 üstə gəl 2 bərabərdir 10. Deməli, sual bərabərdir 10, doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.